Balaxanı qəsəbəsində yerləşən tarixi qum hamamının 14-cü əsrə aid olduğu iddia olunur. Bu da sözgedən tikilinin Şirvanşahlar dönəmində inşa olunduğunu sübut edir. Hamam binası bir-biri ilə əlaqəli iki hissədən ibarətdir. Birinci hissə əsas girişdir. Buradakı dəhliz soyunma, paltar saxlama yerlərinə və hamamın digər otaqlarına aparır. İkinci hissə isə isti və soyuq su hovuzları ilə təhsis olunmuş böyük çinmə zalıdır. Bu zala yan tərəflərdən balaca otaqlar birləşir. Birinci və ikinci hissənin əsasını 8 güşəli zal təşkil edir. 8 güşəli zalın böyük tərəflərinə birləşən otaqlar mərkəzi zalla bir növ vəhdət təşkil edir. 8 güşəli zaldan açılan qapılar hamam binasının müxtəlif otaqlarına aparır. Çinmə zalının mərkəzində isə geniş hovuz yerləşir. Tikilinin bu hissəsi fənərli günbəzlərlə örtülmüşdür. Bununla da hamamın işıqlandırılma prosesi həyata keçirilib. Ətraf hissədəki otaqlar isə kvadrat və düzbucaqlı formalara malik olmaqla hamamın ümumi döşəmə səviyyəsindən 60-70 cm yuxarıda yerləşən daş döşəməyə malikdir. Bu otaqların divarlarında hamamda çimən şəxslərin əşyalarının saxlanılması üçün nəzərdə tutulmuş kiçik nişlər var. Bu qəbildən olan hamamlar Abşeron ərazisində geniş yayılıb. Təsadüfi deyil ki, 17, 18 və 19-cu əsrlərdə Abşeron yarımadasının müxtəlif ərazilərində Balaxanının qum hamamının memarlığını xatırladan hamamlar inşa olunub. Bu tip video rolikləri davamlı olaraq hazırlamağımı istəyirsinizsə, kanalıma abunə olmağı unutmayın. Sona kimi izlədiyinizə görə minnətdaram.